Biz Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında Vaşinqtonda keçiriləcək danışıqların növbəti mərhələsini səbirsizliklə gözləyirik. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Matthew Miller keçirdiyi briefingdə deyib. Hər zaman qeyd etdiyimiz kimi, bütün məsələlərin həlli üçün birbaşa diyaloq vacibdir. Hesab edirik ki, iki ölkə arasında razılıq əldə edilə bilər. Təəssüf ki, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin nəzərdə tutulan görüşü texniki səbəblərə görə baş tutmadı və biz tərəflərin bir araya gəlməsi üçün yeni tarix təyin etməyi səbirsizliklə gözləyirik. Qeyd edək ki, bundan əvvəl Azərbaycan Xarici İşlər Nazirliyi növbəti görüşün dəqiq tarixinin müəyyənləşdirilməsi istiqamətində iş aparıldığını bəyan etmişdi. Məlumat üçün bildirək ki, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşünün iyunda Vaşinqtonda keçirilməsi planlaşdırılırdı.